Sizcə 72 saat susuz qalmaq mümkündürmü? Salam, mən Doktor Sadiq. Videoya xoş gəldiniz. Bu videoda sizə 72 saat ərzində susuz qalsaq nə baş verər və ya insan bədəni suya nə qədər dözümlüdür? Bu sualların cavabını axtaracağıq. Bu tərz videoların davamı üçün video like atmağı, kanala abunə olmağı sizlərdən xahiş edirəm. İstədiyiniz hansı mövzuya toxunmağımı istəyirsinizsə, onu da yorumlarda qeyd etsəniz, sevinərəm. Birinci gün ilk olaraq dehidrasiya başlayır. Yəni, bədən susuzlaşır. Ağızda quruluq və susuzluq hissi yaranır. Baş ağrıları yüngül formada hiss olunur. Bədən suyu qənaətlə istifadə edir. Orqanizm su ifrazını azaldır, sidik miqdarını da minimum səviyyə indirir. İkinci gün qan qatılaşır və ürək daha çox işləməyə məcbur olur. Şuur bulanıqlığı olur, zəif yaddaş itməsi baş verir. Temperatur tənzimləməsi pozulur, nəticədə qızdırma və üşümə rast gəlinir. Üçüncü gün kritik vəziyyət alır və bəzi bədən hüceyrələri qurumağa başlayır. Ən əsası da dodaqlarda çatlar əmələ gəlir. Daxili orqanlar zədələnir, ən əsası da böyrəklər bəzən fəaliyyətini dayandıra bilir. Uzun müddətli susuzluq hətta ölümə belə gətirib çıxarda bilir. Bədənimizin 60% sudan ibarətdir. Ən çox su beyində və qanda rast gəlir. İnsan qidasız 3 həftə və bəzən daha çox yaşaya bilir, lakin susuz bir neçə gün ərzində ölə bilər. Susuz qalan insanın dəri elastikliyi azalır və dilində çatlar yaranır. Sizin üçün bir sual, bəs siz 72 saat susuzluğa dözə bilərdinizmi? Videoyu izlədiyiniz üçün təşəkkür edirəm. Like atmağı, kanala abunə olmağı, yorum yazmağı unutmayın. Sağ olun.